Bala tülkünün yeni ili. Getdikcə meşə daha soyuq olurdu. Bir gecə isə qəribə hadisə baş verdi. Bala tülkü səhər yuvasından başını çıxardıb ətrafa maraqla baxanda səsləndi. Hər yer ağappaq olub. Cəld yuvasından çıxıb özün pambıq kimi yumuşaq qarın içinə atdı. Xırda, soyuq qar dənəcikləri onun burnunu qıcıqlandırdı. Az qaldı ki, asqırsın. Bu vaxt bala tülkü uzaqdan gələn səsləri eşitdi. Bu, insan səsləridir, deyə bala tülkü cəld təhlükəsiz yuvasına girdi. Yəqin anamı çağırsam, yaxşı olar. Lakin həyəcanlı bala tülkü gülüş səsləri eşidib, burnun yuvasından çıxardıb ətrafa baxmağa başladı. Ataları ilə gəzməyə çıxıblar, deyə bala tülkü dodaqaltı öz-özünə mızıldadı. Sonra bütün diqqətini toplayıb onlara qulaq asmağa başladı. Qız uşağı oğlanı səsləyərək deyirdi. Fin, fin, bura bax, bax gör şam ağaclarının nə gözəl budaqları var. Oğlan başını yellədərək razılığını bildirib təklif etdi. Gəl, bu budaqlarla pəncərələri bəzəyək. Onda Şaxta baba mütləq bizə qonaq gələcək. Qız da sevinclə dedi. Hə, bayrama lap az qalıb, cəmi 2 gün. Onlar şadyanlıqla ağappaq qarı tapdaya yollarına davam etdilər. Ataları da onların arxasınca fərəhlə baxıb irələdi. Bala tülkü yenə cəld yuvasına girib səbirsizliklə anasının qulağını dartışdırmağa başladı. Ana, oyan, deyə bala tülkü anasını səslədi. Ana, sən Şaxta baba haqqında nə bilirsən? Ana tülkü yuxulu halda onu qucaqladı. Hansı Şaxta baba? Mən bilmirəm. Mən ancaq onu bilirəm ki, insanlar onu çox sevirlər. Çünki o gələndə özü ilə bayram gətirir. Bala tülkü fikrə getdi. Bəlkə başqa heyvanlar bu sehirli, sirli Şaxta baba haqqında nəsə bilirlər. Soruşmaq lazımdır. Bəlkə hələ yeni il haqqında da nəsə bilirlər. Bala tülkü yenə yuvasından çıxanda ilk olaraq uca ağacın başında oturmuş saxsağanı gördü. Sabahınız xeyir, zəhmət olmasa mənə o uşaqların danışdıqları bayram haqqında danışa bilərsiz? Saxsağanın gözləri almaz kimi parıldadı. Kar, bayramdan sonra mənim bolluca xəzinəm olur. Kar. Bayram axşamının səhəri günü insanların yaşadıqları yerlərin yanında torbalarda qızıl kimi parıldayan kağızlar kar. Rəngbərəng lentlərlə dolu olur. Kar. Həmin günü bayram deyil, əsl xəzinələr günüdür. Kar. İndi isə sən məni rahat burax. Mən uzun gün üçün güc toplamalıyam. Kar. Bala tülkü yoluna davam etdi. Ağacın yanından keçərkən bilmədən budağa toxundu və ağappaq qar ətrafa səpələndi. Bala tülkü heyranlıqla bu qar yağışına tamaşa edib fikrə getdi. Bəlkə insanlar bayramı bu ağappaq parıldayan şeyi gətirdiyinə görə sevirlər. Nə əyləncəli oyundur. Bunu deyən bala ceyran idi. O da sevinclə şam ağacının başqa bir budağına toxundu və qar ətrafa səpələndi. Bala tülkü razılıqla başını yelləyib, yerə tökülən qarı cırmaqlayıb soruşdu. Sən insanlara qonaq gələn Şaxta babanı tanıyırsan? Mən onu hələ görməmişəm, bala ceyran dedi.
Amma deyəsən mən onu eşitmişəm. Keçən il həmin bayram gecəsində mən bilmədən meşənin kənarında olan o köhnə evin yanına getmişdim. Bax orada mən parlaq, incə zəng eşitdim. Fikrimcə o Şaxta baba idi. Başqası ola bilməzdi. Bala tülkü daha bir qarlı budağı silkələyib dedi. Mən bu qeyri-adi bayram haqqında daha çox şey bilmək istəyirəm. İstəyirəm Şaxta babanı bizim meşəyə qonaq çağırım. Ceyrandan ayrılan bala tülkü öz sevimli kötüyündə oturub mürgüləyən ağıllı bayquşu gördü. Tülkü ona yaxınlaşaraq xahiş etdi. Zəhmət olmasa oyanın. Bayquş oyanıb dartındı. Şirin-şirin əsnəyərək yumru gözlərini açdı. Siz Şaxta baba haqqında nəsə bilirsiniz? Qu-qu. Mən bilirəm ki, o xoşbəxtlik və hədiyyələr gətirir. Qu-qu. Amma mən hələ ki ona rast gəlməmişəm. Bala tülkü heyrətlə soruşdu. Hədiyyə verir? Lakin yenə yuxuya gedən müdrik bayquş onun sualını artıq eşitmədi. Elə həmin günü bala tülkü dəcəl bala porsuqla yorulana qədər oyun oynadı. İkisi də yorularaq yumuşaq qarın üstündə uzananda bala tülkü dostu porsuqdan soruşdu. Bəlkə sən bu bayram haqqında nəsə eşitmisən? Özün qarın üstünə atan bala porsuq gülərək dedi. Sən həmişə insanlara aid olan cəfəngiyat haqqında düşünürsən. Şaxta baba. Bala tülkü utanaraq ona arxasını çevirdi. Sonra da acıqla dedi. Bax görərsən, Şaxta baba bizim meşəyə də qonaq gələcək. Çünki onu bura dəvət etmək üçün mənim yaxşı fikrim var. Elə həmin axşam hava qaralan kimi bala tülkü gözə dəymədən yuvadan çıxdı. Ətrafda şaxtadan hər şey cingildəyirdi. Möhkəm şaxta olmasına baxmayaraq bala tülkü dayanmadan səylə qarın üstün qazırdı. Ora dairəvi şəkildə bəzəkli naxış çəkirdi. Bir müddət sonra öz əl işinə tamaşa edib razılıqla başını yellədi. Sonra yenisini qazmağa başladı. Bu səfər səliqəli düzbucaq şəkil çəkdi. Sonrası oval formalı quyucuq qazıb həmən yeni dördbucaqlı dərə düzəltdi. Bala tülkü belə naxışlarla bütün meşəni bəzədi. İşin sonuna yaxın artıq çətin formalı naxışları belə asanlıqla çəkməyi öyrənmişdi. Yorğun, amma öz əl işindən razı bala tülkü öz-özünə pıçıldadı. Meşə indi çox gözəl görünür. Əminəm ki, Şaxta babanın xoşuna gələcək. Səhər tezdən bala tülkünü yuxudan heyvanların səs-küyü oyatdı. Yəqin onlar hamısı mənim naxışlarıma tamaşa edirlər, deyə bala tülkü sevinclə düşündü. Belə qarma-qarışıqlıqda mən öz ehtiyatlarımı necə tapacam, deyə dələ hirslənmişdi. Porsuğun atası narazı halda başını yelləyərək deyirdi. Görəsən kimin ağlına gəlib belə bir axmaq iş tutmaq? Müdrik bayquş təxmin edərək dedi. Bəlkə də burada kiminsə uşaqları oynayıb. Qorxusundan əsən dovşan da öz fikrin çəkildəyə dedi. Bəlkə meşədə yeni qorxulu heyvan peyda olub. Yuvasından çıxan ana tülkü mehribanlıqla gülümsəyib balasına göz vurdu və dedi.
Düşünmürəm ki, belə naxışları çəkən heyvan qorxulu ola. Bala tülkü qarın üstündə böyük bir ulduz şəkli çəkib dedi. Belə meşə qeyri-adidir. O Şaxta babanın xoşuna gəlməlidir. Həm də bütün heyvanları sabah axşam bura yığmaq lazımdır ki, o gələndə hamımız onu qarşılayaq. O yuxarıya tit quşlarının yuvalarına baxaraq dedi: "Əzizlərim, bəlkə mənə kömək edəsiniz?" Tit quşları razılıqla başlarını sirkələyib həmən havaya qalxdılar. Bir saat heç keçməmişdi ki, onlar hər tərəfə cikkildəyərək xəbər yayırdılar. Diqqət, diqqət! Sabah, axşam böyük düzənlikdəki quş qidalandırıcısının yanında bütün heyvanların böyük görüşü var. Biz hamımız ora yeni il qarşılamağa yığılacaq. Səhəri günün axşamın səbirsizliklə gözləyən bala tülkü hava qaralan kimi görüş yeri olan böyük düzənliyə qaçdı. Ora çatanda təəccübündən donub qalmışdı. Heyvanlar üçün olan qidalandırıcı yeməklə dolub daşırdı. Bala tülkü fikrə getdi. Maraqlıdır, görəsən heyvanlar bu barədə nə düşünürlər? Hava qaralmağa başlayanda çəmənliyə bütün heyvanlar axışıb gəldilər. Porsuğun ailəsi, bala ceyran anası ilə, cürbəcür quşlar sürüsü, qorxaq dovşan, dələ, müdrük bayquş, marallar, ana tülkü də buradaydı. Hətta yeni gələn tülkü ailəsi də bura gəlmişdi. Hamı gəlmişdi. Hə, hamı burada idi. Bala tülkü də. Hətta baba ayı belə gəlmişdi. Öz şirin qış yuxusundan oyanıb bura belə böyük bir iş üçün gəlmişdi. Bala ceyran səbirsizliklə soruşdu. Bayram hanı bəs? Dələ gülərək dedi. Bəlkə o gəlmişdi. Gəlib bizim üçün sovqat da gətirib. Baba ayı pəncəsinə vuraraq dedi. Onda mən təklif edirəm, daha vaxt itirməyək. Onun bu sözündən sonra bütün heyvanlar sovqatla dolu olan qidalandırıcıya tərəf getdilər. Hamı yeyib doyandan sonra müdrük bayquş təntənəli şəkildə dedi. Ququ! Yeni il hamımızın bir yerdə qarşılamaq fikrin bildirən bala tülküyə bizdən çox sağ ol düşür. Bütün heyvanlar sevinclə pəncələri ilə yeri tapdayıb, şappıldadıb əl çaldılar. Ancaq bala tülkü təəssüflə dedi. Heyf olsun ki, bir Şaxta baba çatmır. Birdən buludların arasından çıxan ayın ziyası çəmənlikdə olan hər kəsi öz nuru ilə işıqlandırdı. İşıqlanan meşə sehirli imiş kimi parıldadı, nura boyandı. Bala tülkü bu heyrətamiz mənzərəyə heyranlıqla tamaşa edirdi. Tək bala tülkü yox, bütün heyvanların ağzı açıq halda bu mənzərəyə tamaşa etməsi çox qəribə idi. Çəmənliyə tam sakitlik çökmüşdü. Tam bu vaxt meşənin kənarında açıq aydın, sehirləyici, incə zinqrov səsi eşidildi. Sevinci aşıb daşan, xoşbəxtlik saçan bala tülkü dilləndi. Şaxta baba, bu sənsən? Ürəyi tez-tez vuran bala tülkü anasının qucağına sığınaraq dedi. Ana, mən hiss edirəm ki, ürəyimdəki bu sevinç Şaxta babanın hədiyyəsidir. Meşənin nuru gözlərində parıldayan ana tülkü sanki gülürdü. Bu nur o biri heyvanların da gözlərində əks edirdi.
Bütün heyvanlar sevinclə gülürdü. Belə bir möcüzə əvvəllər heç görməyən bala tülkü pıçıldadı. Bizim meşəyə də qonaq gəldi günü üçün. Çox sağ ol, mehriban Şaxta baba. Yeni iliniz mübarək, əziz heyvanlar.